Her vaxtınız xeyir olsun, hörmətim Hacı Səhli. Hər birinizi xoş gördük. Nazım qardaşım, səsinə qulaq. Çox sağ ol. Allah mübarək eləsin deyək. Tural mənim əziz dostumdur, qardaşımdır. Əskər yoldaşımdır. 117 il bundan qabaq Tural, mən, bir də o kirmə var idi, daha Rövşən çağırdı, Həmzəyev, Qasımov. Dostlar adından bu günü təbrik edirəm və Gədəbəydən hər birinizə qucaq dolu salam gətirmişəm. Allah Göyçay torpağını, bu eli, bu obanı, bu kəndi bir ömür boyu var eləsin. Kim bu məclisə hansı arzu ilə gəlibsə, ön qatını öz evinə aparsın. Bütün arzuların şahı odur. Musa Yaqub deyirdi ki, dünya bizdən, biz dünyadan giləyli. Məcnun küsür, vəfasızdır ki, leyli. Aləm bizim bütün quzey güneyli, dünya daha bizim üçün nə inəsin? Yazıq nə verəcək bundan artıq, hər şey derim. Dəryasına balıq verir, qırmışıq. Çöllərinə turaç verir, vurmuşuq. Əsək qalanın cələsini qurmuşuq. Dünya daha bizim üçün nə inəsin? Yarpağının, qulağının dili bir, meşəsinin budaq budaq, qolu bir. Bəndə əyməsə Allah əyməz işi heç vaxt. Biz əyməsək, haqqa gedən yolu bir, dünya daha bizim üçün nə inəsin? Tural, sənin qadağalı. Allah səni var eləsin. Ata yurdu viran qalar, fərli oğul olmasa. Ata yurdu viran qalar, fərli oğul olmasa. Kişi elin tacı olar, arvat çuğul olmasa. Varın mümkün həddin aşıb, sel tək coşub çağlasın, qədirdə qiymətdə heçdir, başda ağıl olmasa. Kədər səndən peri düşər, üzüqlər şən olsan, halal mayan zaya gedər, uğurlara tən olsan, qotur keçin əkiz doğar, bədnəzərdən gen olsan, evlatların ailə qurar, qonşun paxıl olmasa. Əbülxat, yazdır sözləri, qoyma düşsün itbata. Zər qədrini zərgər bilər, ehtiyac yox ispata. Əsil insan, vaxt olanlar bir gün minar urvata, yazdığından qazan cumub şöhrətə qul olmasa. Açılan sabahlarımız xeyirli gəlsin. Hamımız sevinirik, Tariyelin bugün bizim aramızda olmağın nasibətilə. Bugündən sonra bu evə, bu ocağa, Turalın bütün nəslinə Allahın ən gözəl günlərini arz edirik. Tural, öz evlatlarıma nə arz edirəm, onu sənin balalarına arz edirəm. Allah var eləsin. Biz biraz çox danışanıq, ayrım tayfası. Çox üzr istəyirəm hər birinizdən. Çox üzr istəyirəm. Təşəkkür edirəm hər birinizdən. Əlləriniz var olsun. Divara atılan daş kimi şeydir, vaxtında almasa söz qiymətini. Alan da xəcildir, satan da xəcil. İpəyə qoysalar bez qiymətini. Kişinin adını açan çörəkdir. Tural, mürəbbə yox. Kişinin adını açan çörəkdir. Başın bəlasını çəkən ürəkdir. Özgənin verməyin nəyə gərəkdir. Hər kəs bilməlidir öz qiymətini. Əli Qurbanov deyirdi ki, göz açdıqca aylar illər ötüşür. Ömür başa yetir, vədədir. Pahu. Bir də gördüm yüz yerimdən yaram var, bilmədim təqsirim nədədir. Pahu. Mən gətlərə indim, gət düzə çıxdım. Gəh məni sən sıxdın, gəh özüm sıxdım. Min könül qurmuşdum. Birini yıxdım, dedilər bir-birin ödədi. Pahu. Böyüksüz, kiçiksiz olmayıb zaman. Olarsa bir anlık yok olar, inan. Bir elin güzarı keçirsə yaman, deməli ağası gədədi. Pahu. Qoy əli çəkməsin, qəhər nə eləsin, işlərim düz getmir. Təhər nə eləsin, ayə günah ilandadır. Zəhər nə eləsin, har əli çalırsa zədədir. Pahu. Elimizə, obamıza bir ömür boyu xoşbaxtlıq arzu edirəm. Tural deyəcək ki, öz yazdığın şehirlərdən niyə demirsən? Deyim. Baxıram, əsli kişi məclisidir. Allah var eləsin hər birinizi. Deməli, ürəyini danışmağa dəyər.
Beyşen Eloğlu deyir ki, bir nadana öğüt vermek istedim, mətləbimi anmadı ki, anmadı. Dedim yolun sonu çatır, asla gedə oğlu qanmadı ki, qanmadı. Ot atasan qabağına gövşəyə, elə heyvan rast gəlməyib meşəyə. Çox çalışdım yəhər vurum eşşəyə, dədəsini danmadı ki, danmadı. Anlarınız var olsun. Yüzü qurban, yüzü qurban nərin bircə sayına. Allah nazisimizdən zor yanasın. Oxşarı var çakalların tayına. Mən qurudum o alçağın yayına. Elələri donmadı ki, donmadı. Şeytan verdi medalını kələkdə, tərəzidə ağır gəldi küləkdə. Tural, valla eləsindən uzaq durdu fələkdə. Rəndəsində yonmadı ki, yonmadı. Ey şan, çalış bulur kimi acıza dol. Onsuz elə nadanların sahib bol. Ha, o bayquşa yüz yol dedim bülbül ol. Gül üstünə qonmadı ki, qonmadı. Dedim yolun sonu çatır, asla get. Gədə oğlu qanmadı ki, qanmadı. Allah hər birimizi qanmazlardan uzaq eləsin. Nazisimiz mübarək olsun, hələ buradayıq inşallah deyərik. Bağışlayın, vaxtınızı çox aldıq. Allah var eləsin hər birinizi. Sağ ol, sağ ol. Mənim gözüm üstə, Zahar qardaşımız deyib bir dənə də şiir desin, sonra iləşdim. Baxışlı da, deyim də. Daha bağışlayın qadan zəlum, hər birinizi. Fələrin Nazım əlimiz üstüdən qadan. Fələrin gülməli oyunları var, evladın sirrini ata da bilmir. Tərsinə dönəndə bu düzən yollar atlı piyadiyə çata da bilmir. Dağları çürüb təzdən quranda, könül fərəhlənir canlı bir anda, fələk fürsat verib arxa duranda, bir el bir gədiyə bata da bilmir. Kəm savaş sözlərin əhli halanlar, bir zaman hökümran oldu fironlar. Dünyanı uçurub təzdən quranlar, bir qarış torpaqda yata da bilmir. Fələk fürsat verib arxa duranda, bir el bir gədiyə bata da bilmir. Düşməndən qorxmuram, ehtiyatlıyam. Qorxuram dostumun alçaqlığından. Ondan da qorxmaram, güclü cəbhəm var, namus qeyrətimin ucalığından. Alçaqdan alçaqlıq gözdə həmişə. Namərdə sayıq ol üzdə həmişə, rağ üzümüzdən. Eşşəyi batanda bizdə həmişə, bəlkə çıxa bilə bataqlığından. Şamil insanlıqla insan ucalar. Əsil insan, qanan insan, qozalar. İtin dişisindən qorunmaq olar, qorxuram erkəyin qancıqlığından. Qorxuram, qorxuram erkəyin qancıqlığından. Fural, sən yaxşı dostsan. Allah səni var eləsin. Valla bunu tərif naminə demirəm, nə də heç kim məni məcbur eləmir ki, de. Sən bilirsən, ayrımlar sözünüzə deyir. Şuriyə məlim deyirdi ki, gədələrin gədə dostu, bəyin də bəy dostu olar. Namətlərin namət dostu, səyin də səy dostu olar. Elədir də. Sıbağa təyini tapmasa günah var keçər. Mənəm, mənəm deyənlərin, çox özünü öyənlərin, giley qeybət sevənlərin, qeybət giley dostu olar. Şuriyə an keçmiş dostu, tərəqqidən düşmüş dostu. Ama Tural kimi pişmişlerin pişmiş dostu. Allah uzaq eləsin, çiğin də çiğ dostu olar. Tural haqqı da pişmiş dostu. Nə qədər alqış etsək Turala az olar. Allah onu var eləsin. Zahrın da qardaş şehrini deyim də eləşim. Təsof baş ağrısı olmaz. Mən indi bilmişəm. Ani ad şehrdir. Başlıq. Ama üzr istəyirəm bütün qonaqlardan. Mən indi bilmişəm, belə dünyada qardaşı olanın dövləti qardaş. Ömrümü bəzəyib günə dünyada canımın yorulmaz taqəti qardaş. Gül ocaqdır qəlbimin köz evində, yanar şamdır çölümün söz evində. Qohum qonşu sağ olsun öz evində.
evimin qiymətli sərvəti qardaş. O hər kəs sağ olsun öz evində. Heç kim qardaşa vəz edə bilməz, heç kəs. Hacı, ayaq gedər baş ilə, göz tanınar qaş ilə, qardaşlar fəxr eləyər, mehriban qardaşına. Qardaş ömrüm yaşımdır, sinim üçün sirdaşımdır, bütün hamıdan əziz. Mənim öz qardaşımdır. Mən öz qardaşımı hamıdan çox istəyirəm, elə də bütün insanlar. Troll dedi, ana şehridir, mənim gözüm üstə deyil. Öz şehrimi deyil, boz. Ey analı bəxtəfərlər, siz Allah anaları qəm çəkməyə qoymayın. Həyan olun, halın sorun hər sabah anaları qəm çəkməyə qoymayın. Ömür boyu sirdaş olun onlara. Əsa olun, yoldaş olun onlara. Ana, bacı, qardaş olun onlara. Anaları qəm çəkməyə qoymayın. Yollarında baxça salın, gül əkin, Allah əvəzini verəcək 100%. Yollarında baxça salın, gül əkin, ömür verin, il üstünə il əkin. Ey oğullar, zəhmət çəkin, külük çalın, tər tökün, tək anaları qəm çəkməyə qoymayın. Əlləriniz var olsun, o olmasa şan şöhrət də olmasın. Onsuz keçən ziyafət də olmasın. Vəzifə də, var dövlət də olmasın. Anaları qəm çəkməyə qoymayın. Çünki odur balaların əzabını çəkən. Kaş olmaya ürəyinə dərrəkən. Ey insanlar, çalışın ki bu dünyada sağ ikən. Anaları qəm çəkməyə qoymayın. Deyə yaşam, qiymətli söz yaşasın. Hər ocaqda alovlu köz yaşasın. Ey anasını sevənlər, arzu edək analar 100 yaşasın. Anaları qəm çəkməyə qoymayın. Amin deyən dillər var olsun. Analı dünyamız var olsun. Ata haqqında da deməsək günah olar. Dünyanın dərdini alıb çiyninə sevinə-sevinə çəkdi atalar. Zamanı çatanda qara bulud tək nadanlar başına çöktü atalar. Tural, uşaqlar uzaqdan gələndə oya sevinci sığmadı yerə, nə göyə. Evladı tak qədər ucalsın deyə bükülməz belini düşdü atalar. Ey şan, ocağının alovu sönməz. Beli bükülsə də qolu bükülməz. Sündülü, zəmisi, dəni tükənməz. İnsanlıq toxumu əkdi atalar. İnsanlıq toxumu əkdi atalar. Var olsunlar. Hər birinizin qarşısında baş əyirəm. Allah var eləsin bu kəndi, bu el obanı. Nazım hanım, sağ olun. Təşəkkür edirik, çox sağ olun, var olun. Bir güzel alqışlar gəlsin qardaşımıza.